Badamdardan 20-ci sahə istiqamətində olan avtomobil yolunun sağ hissəsində sürüşmənin baş verdiyi ərazidə araşdırmalar davam etdirilir. Milli Geoloji Kəşfiyyat Xidmətinin mütəxəssisi Rafiq Həsənov jurnalistlərə bildirib ki, ərazidə baş vermiş sürüşmə prosesi əsasən təbii amillərin təsirindən yaranıb. Yəni, maili yamacın olması, surların fiziki mexaniki xüsusiyyətləri və son aylar deməli, əraziyə üçün intensiv atmosfer yağıntıları deməli, prosesin baş verməsinə səbəb olmuşdur. Bundan başqa ərazidə təbii amillərlə bərabər texnogen amillərin də təsiri olmuşdur. Belə ki, yamacın yuxarı hissəsində fərdi yaşayış evlərindən təsərrüfat sularının axıdılması prosesin aktivləşməsinə müəyyən qədər öz təsirini göstərmişdir. Sürüşmə zonasına gələn Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsədov deyib ki, ötən gün Xəzər dənizində 4.5 bal gücündə baş verən zəlzələ Badamdar qəsəbəsində sürüşmənin aktivləşməsinə səbəb olub. Badamdar sürüşmə ərazisi Bakı şəhərinin ən təhlükəli sürüşmə ərazilərindən biridir və bu uzun illərdir ki, məlumdur və Bakı şəhərinin uzun illər ərzində bir neçə dəfə ki, baş planları işlənilibdir. Bu baş planları işlənərkən hamısında bu nəzərə alınıbdır. Lakin uzun müddət, hətta Sovet dövründən başlayaraq bu ərazidə, yuxarıdakı ərazidə gördüyünüz o sahədə heç bir mühəndisi hazırlıq işləri görülmədən çoxlu fərdi yaşayış evləri və sahibkarlıq obyektləri tikilmişdir. Bir daha təkrar edirəm ki, bu tikinti işləri dünən sırağa gün yox, uzun ilə 40, 50, 60 il bundan əvvəllər başlayaraq davam etmişdir. Və ərazidə heç bir kanalizasiya işləri aparılmadığından həmin binaların və obyektlərin işlətdiyi sular hamısı Şambo deyilən yeraltı rezervuarlarda toplanıb və bunlardan çoxlu sızıntılar baş verir. FEH-in nümayəndəsinin sözlərinə görə qəza nəticəsində xəsarət alan olmasa da, iki fərdi yaşayış evinə və Fövqəladə Hallar Nazirliyi tərəfindən vaxtilə fəaliyyəti dayandırılan İAŞ obyektinə zərər dəyib. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Badamdar şosesində baş verən sürüşmə ərazisində olub. Ekspertlər gəlib bu araşdıracaqlar. Bu birinci dəfə deyil, 19-cu əsrdə də olub, 20-ci əsrdə də olub, bundan sonra da olacaq. Amma hər halda araşdırmalıyıq səbəbi və deməli birinci növbədə ekspertlər bütün bu prosesi öyrənib rəsmi məlumat bizə təqdim etməlidirlər. Fövqəladə Hallar Nazirliyinin xüsusi qrupu yaradılıb, onlar araşdırmaları aparırlar, yəqin ki onların nümayəndəsi daha dəqiq sizə deyəcək. İndi tədbirlər planı hazırlanmalıdır. Yəqin ki, Bakı Şəhər İcra Hakimiyyəti, rayon İcra Hakimiyyətinin məsul kişilərin iştirakı ilə MÇS, Fövqəladə Hallar Nazirliyinin nümayəndələri ilə hər halda indi danışıqlar aparılır, tədbirlər hazırlanır və ardıcılıqla onları reallaşdıracaq. O bildirib ki, ərazidə monitorinqlər aparılır. Hazırda dəymiş ziyanlardan qaldırılması istiqamətində işlərə başlanılıb.